Bugün sizlerle bir şey paylaşmak istedim. Ben 2016 yılın yanvar ayının 24'ünde ihtiyaç ucubatına, yani gazetimizin doğrudan pis olduğunu nezere aldığımıza göre böreğimin birini satmışım. 1-ci Qarabağ müharibəsinin iştirakçısı olan Namazlı Kəmalə 2016-cı ildə ehtiyac üzündən böyrəyinin birini 11 min manata satdığını deyir. Orqan köçürülməsindən sonra pulunun yarısını verilmədiyini deyən Kəmalə xanım artıq 5 ildir ki bütün hüquq mühafizə orqanlarına müraciət etdiyini, lakin bir nəticəsinin olmadığını bildirir. Axşamınız xeyir olsun. Mən Azərbaycan Respublikasının müharibə veteranı Namazlı Kəmalə Nəsifəzim. Bugün sizlerle bir şey paylaşmak istedim. Ben 2016 yılın yanvar ayının 24'ünde ihtiyaç ucubatına, yani vəziyyətimizin doğrudan da pis olduğunu nezere aldığımıza göre böyrəyimin birini satmışım. 2016 yılın may ayından böyrəyimin yarı verilen pulun yarı kısmının ödənilməsindən bağlı Suraxanı rayon polis idarəsinə, Suraxanı rayon prokurorluğuna şikayet məktubları yazmaqla məşğulam. Ama ben bugünə kimi səsimə səs veren heç kim olmayıb. Nə Suraxanı prokurorluğunda, nə Suraxanı polis idarəsində. Suraxanı polis idarəsindən istintak şöbəsinin polis mayoru Nizami Məhərrəmov mənə dəfələrlə, yəni 5 ildir eyni kompüterdən çıxardıb göndərdiyi qərarı hələ də göndərməkdə davam edir. Qərarda göstərir Nizami Məhərrəmov siz. Qiyabi razılaşmaya əsasən, mən qiyabi razılaşmamışam və qanunda da belə bir şey olduğuna inanmıyorum. Mən qiyabi razılaşmamışam, yasama uğrayan ərazisində notarial qaydada satış üçün məbləği müəyyən eləmişik, imzalar atılıb və bir gün o kağız ortada yoxdur. Nizam Mərimovun çıxartdığı qərarda göstərilir ki, böyrəyimi alan şəxs, Rəsul Vəlisələr Həmzoğlu, mənim Ünibanka olan borcum 4000 manat olduğunu göstermiştir. Ama Unibank'ın Şəmkir filialı mənə qanunu sənət verir. Mənim banka olan borcum 2095 manat 50 qəpikdir. Və mənim yerdə qalan pulum 11 min manata satdığım böyrəyim 5700 manatı ödənilib. 5300 manatını bugünə kimi ödəmiblər. Cənab baş prokuror keçmiş baş prokuror Zakir Qaralovun vaxtından məktublar, telegrammalar vurmaqdan artıqdan ki yorulmuşam. Bugün üzünü sizə tutup deyirəm. Cənab baş prokuror, bizim göydə Allahdan, yerdə də sizdən başqa heç kimimiz yoxdur. Bir oğlum var, bir də mənim. Kirayədə yaşayıram. Və heç bir şey istəmirəm dövlətimdən. Dövlətimə də, dövlət başçıma da, sizə də böyük hörmətim var. Sadəcə mən istəyirəm, mən vermiş zərərim, maddi zərərim ödənilsin. Rəsul Vəlisəvər Həmzoğlu izahat verməyə Suraxanı rayon polis şöbəsinə, Suraxanı rayon prokurorluğuna bir ordu vəkillə gedir. Adam mənim pulumu ödəməkdə israrla ödəmirəm deyib durur. Bunu keçdim, cənab baş prokuror. Suraxanı rayon 32-ci polis bölməsinin polis kapitanı Sarvan adlı şəxs mənim böyrəyimi satdığım adamla 700 manat pul alır, mənə 500 manat pul verir. 200 manat mənim işimə baxdığına görə mənə rüşvət alır. Və bu da mənim gözümün qabağında olur. Mən sizdən xahiş edirəm. Mən sizdən, sizə yalvarıram. Mənə dəymiş maddi zərəri ödənilməsində mənə köməklik göstərəsiniz. Və Suraxanı rayon prokurorluğunun katibəsi xanım mənə deyir ki, sən Sərvan müəllimlə şikayət ərzəni geri götür, yoxsa sənin işinə baxmayacaq. Mən ərzəni geri götürmədiyimə görə bugünə kimi mənə dəymiş zərər olan 5300 manat pul ödənilmir. Bir mənalı şəkildə Suraxanı rayon prokurorluğundan, Suraxanı rayon polis şöbəsinin istintak bölməsindən şikayətçiyəm. Xahiş edirəm, mənə kömək edin. Mən tək anayam, himayəmdə 17 yaşımda bir oğlum var və kirayədə yaşayıram. Və mən gələcəyə əsgər böyüdürəm. Plus, mən bu dövlətin veteraniyam, harbi veteraniyam. 9 il qüsursuz xidmətim var. Xahiş edirəm, keçmişdə olanları nəzər alın, mənə köməklik göstərin. Başqa gedəcək heç bir qapım yoxdur. Çox sağ olun.